Hospital bu bizim keçmiş sədrimizi, həm də keçimizi. Mən onun haqqında mənfi cəhətdən fikirləşmirəm, müsbət cəhətdən fikirləşirəm. Allah canına dəyməsin, bizim üçün böyük bir varlığı olubdur. Azadlıq Radiosunun əməkdaşları bu günlərdə Şərurun Aralıq kəndində olublar. Bura Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun kəndidir. Muxtar Respublikanın əksər kəndlərində olduğu kimi Aralıqda da yollar asfaltlanıb. Amma başqa kəndlərdən fərqli olaraq buranın yeni tikilmiş böyük xəstəxanası, məktəbi, uşaq bağçası var. Yollar hasarlanıb. Keçmiş sədr həm kəndliləri üçün xeyir şərəvi də tikdirib. Amma ən başlıca fərq başqadır. Muxtar Respublikanın hər yerində az qala hamı keçmiş sədirdən narazı olsa da, haqlarını, hüquqlarını tapdadığını söyləsələr də Aralıqda bircə adam da ondan şikayətlənmir. Mənim kətdimdir. Narazı olsam da razıyam. Gözəl eləyib də, hər kətdən yanı salib seçilən kənd eləyib. Əminəmanlıq oldu, sakitçilik oldu, ondan sonra çox təmizlik oldu. Elə həmi mənəvi təmizlik, həmi belə bu cür yer-gür təmizliyi, yolların, küçələrin. Burada bir qovalla qorxu var idi. Hansı idarəyə gedin, deyidin, əziyyət verin, deyidin, gedəcəm Naxçıvana. Baxırdın, hə, adamın işi düzəlirdi. Aralıqdan olan Şəfi Abbasov danışır ki, keçən ilin yazında atasının 40 mərasiminə Türkiyədən 90 kilo kartof soğan gətirib. Onu gömrükdə saxlayaraq gətirdiklərini apara bilməyəcəyini deyiblər. Etiraz etdiyinə görə saxlandığını, işgəncə verildiyini, 9 gün ona yemək verilmədiyini söylüyür. O, məhkəməyə rüşvət verdikdən sonra azad buraxıldığını bildirir. Orada savaşımda dedim, yasa kartuşka aparam, soğan aparam, kartuşka aparam deyə olmaz, qadağandı. Bunlar özləri tırdan apardı, mən də 90 kilo yatmışdı. Yas edilir. Qoymurlar. Çox-çox xoğaş edirəm, mahkum edirəm, prezidentimizdən, Meyribo xanımla, mənə 3000 mağ pulumu aplar. Vasif Talıbovun hakimiyyətindən? Yo, onunla bir şeyim yoxdur, onunla mənə bir şahitim yoxdur, mənə çatsımdır, mənə pisliyi keçmir, mənə 9-cu sıra o bıraxıb, bilibdir, bıraxıbdır. İndi bu dedikləriniz onun yaratdığı sistemin nəticəsi deyil mi? Bilmirəm, da indi, Sadrın pozisiyası deyil ki, mən daxili işlər naziri deyidim. İndi Aralıqda Muxtar Respublikanın aqibətindən narazı olanlar da var. Çingiz Əhmədov kimi. Bəzi insanlar var ki, fürsətsizdirlər. Biz ondan, biz kənd olaraq, bir kəndin nümayəm, mən özüm Qarabağ veteranıyam. Mən çox razı edim Vasif Talıbovdan. Oğruq yox idi, doğruq yox, dükkan evə ki, sahib qoyub gedə bilərdi. Bir dənə Naxçıvan Muxtarışında oğruq olmazdı, ya dükkanlara basın. Bundan sonra şəxsən mən özüm deyirəm, o Naxçıvan adını, öz adını deyirəm. Bundan sonra bizim vəziyyətimiz yaxşı olmayacaq. Bəs Muxtar Respublikanın başqa yerlərində Vasif Talıbov haqda nə düşünülür? Azadlıq Radiosunun əməkdaşları Babək rayonunun Nehrəm kəndində olublar. Burada da 50-dən çox ağaç var idi, çayxana var idi, hovuzu, hər cürə şəraiti, qüsbağızlı indi Nehrəm kənd sakini Vüqar Babayev 2007-ci ildə Ali Məclisin sədri Vasif Talıbovun əmri ilə çayxanaların sökülməsindən danışır. Deyir ki, o zaman Muxtar Respublikada kütləvi şəkildə həm çayxanaların, həm də ərzaq mağazalarının sökülməsinə qərar verilmişdi. O uzun bir bina idi, buradan bu yanası bizim çayxana satmışdı. Qabızda da alımızda 3.179.048 manat pul oyandı. Qabızı da buradadır, sənətlər də buradadır, hamısı indi evdə göstərəcəm hamısın. Buradan belə əsə bizim çayxana. Bu çayxananı sökülüb, nə kompensasiya verilir, nə bir şey verilir. Belə harada gedirdik, şikayət edir, basarlar sizi içəri, basarlar sizi içəri. Nə deyib söktülər? Bütün hər yol, nə deyib, heç də, dedilər, sökülməlidir, basın. Bu çayxana Nehrəmdə Sovet dövründən fəaliyyət göstərib. Vüqar Babayevin atası işlədib, kolxoz dağılanda da özü alıb. O danışır ki, çayxana sökülənden sonra atası infarkt geçirdi, əsəbdən gözləri tutulub. Mənim o yekətə yerimi söktülər, bir dənə başımı pinəki damı da vermədilər ki, mən uşağımı orada pinəki damında çörək qazanım. Vüqar Babayev danışır ki, rəsmi ya hökumət yönlü televiziya kanallarında keçmiş çayxanaların fəaliyyətinə icazə verilməsi haqda deyilənlər yalandır. Sadəcə, şəhərin özündə çayxanalarda domino, nərd oynamaq qadağanı idi. İndi həmin qadağa aradan qaldırılıb. Dağılan, bağlanan çayxanalardan xəbər yoxdur. O, Vasif Talıbov istefa verəndən sonra Ali Məclisə şikayətə gedib. Cavab veriblər ki, Babək rayonunun keçmiş icra başçısı və polis rəisini məhkəməyə versin. Baxılmır, Ali Məclisdə mən dünən gəlmişəm, atam da orada qeydiyyata düşülüb, baxılmır, kompensasiya verilmir. Elə bu, həmən məhkəmənin işlədi, həmən orqanlardı, vaxtında gedirdik, biz qəbul eləmirdilər, deyirlər, baxmırıq şikayətə, indi deyirlər, gedir şikayətə bax. Təzdən ver məhkəməyə.
Nehrəmli Yusif Rızaev təqayüddə olan müəllimdir. Deyir, bircə kəndin klubu qalmışdı, onu da satdılar. Yalnız hava xoş olanda yaşlılar klubun qarşısında otura bilir. Olmaz. Ərzək mağazası da açılmasın. Önce ben de icra etmedim dedim oradaki. Orada şöyle yazıklar. Vətənə sevgi, dövlətə vergi. Mən vergi ödəmək istəyirəm, niyə açmayayım? Müəllim danışır ki, kəndin ən böyük problemi işsizlikdir. İşləyir də qalxozda, işlər də. Nehrəmə o zaman demək, bəlkə 10 avtobus nehrəmdən işçi çıxırdı. Şəhər, Respublika şəhərə, tikintidə. Dəmir yolunda. Bununla dolanırdılar. İndi iş yerləri də yoxdur. Məsələn, bu günə qədər, nehrəmdə mağaz açmaq mümkün deyil. Mümkün deyil. Mənim özümə bu 3 nömrəli məktəbdir burada. Deyəcəm onun haqqında. 3 nömrəli məktəb orada bir 30 kvadrat yer vermişdilər səhər ki, çayçı büfet açım. Sonra gəldilər, qoymadılar, yetişəmədim. Yardım çıxı qaldı, qoymadılar. Nehrəmin digər böyük dərdi susuzluqla bağlıdır. Yusif Rızaev danışır ki, yayda suya pul çatdıra bilmirlər. 2013-cü ildə bizə su çəkməyə başlayıbdılar. 2018-ci ildə istifadə verməli idilər. Hələ bu günə qədər xəbər yoxdur ki, nə zaman olacaqdır. Deyirlər, gələcəyin olacaq. Xəlil müəllim bağını göstərir, deyir, vaxtı ilə burada ağac əlindən tərpənmək olmazdı, amma susuzluqdan ağacları quruyub. Mən həyəti poldu suvarmaq üçün 100 manat verməliyəm, 3 maşın su almalıyam, 10 ton, hər biri 10 ton. Mən həyəti məsələn suvarmalıyam. Nehrəmlilərin problemi çoxdur. Gənclərin çoxu işsizlikdən ya Türkiyədə işləyir, ya da Bakıdadır. Yusif Rızaev əminliklə deyə bilməsə də, Vasif Talıbovdan sonra buzların qırılacağını, vəziyyətin düzələcəyini güman edir. Daha doğrusu buna inanmaq istəyir. Amma hələlik gümanını doğrudan nəsə olmadığını da söylüyür.